Qaçırmamaq üçün kanala abunə olub, videonu bəyənməyi unutmayın. Azərbaycanda pensiyaçıları ən çox maraqlandıran mövzulardan biri də pensiyaların yenidən artırılıb-artırılmayacağıdır. Cari ilin fevral ayında həyata keçirilən 9,3% indeksasiya artımından sonra minlərlə vətəndaş ilin ikinci yarısında əlavə artımların olub-olmayacağını diqqətlə izləyir. Xüsusilə də gündəlik xərclərin artdığı bir dövrdə pensiya məsələsi cəmiyyət üçün ən həssas sosial mövzulardan biri hesab olunur. İqtisadçı Natiq Cəfərlinin mövzu ilə bağlı açıqlamaları isə bu məsələyə müəyyən aydınlıq gətirir. Ekspert bildirib ki, pensiyaların artırılması birbaşa tək bir qurumun qərarı ilə müəyyən olunur. Burada həm Milli Məclisin qəbul etdiyi qanunlar, həm Nazirlər Kabinetinin qərarları, həm də Prezident fərmanları mühüm rol oynayır. Hazırda qüvvədə olan qanunvericiliyə əsasən Azərbaycanda əmək pensiyaları əsasən illik inflyasiya göstəricilərinə uyğun indeksləşdirilir. Bu da o deməkdir ki, Dövlət Statistika Komitəsinin açıqladığı inflyasiya rəqəmləri pensiyaların artım faizinə birbaşa təsir edir. Cari ilin əvvəlində həyata keçirilən 9,3% artım da məhz əvvəlki ilin inflyasiya göstəricilərinə əsaslanaraq hesablanmışdı. Bəs ilin ikinci yarısında əlavə artım mümkündürmü? Ekspertlərin fikrincə bu ehtimal tamamilə istisna olunmur. Əgər ölkədə iqtisadi göstəricilər dəyişərsə, dövlət büdcəsində əlavə sosial paketlər üçün imkan yaranarsa və ya inflyasiya səviyyəsi gözləniləndən yüksək olarsa, hökumət əlavə qərarlar qəbul edə bilər. Lakin hazırki mərhələdə rəsmi şəkildə ikinci indeksasiya ilə bağlı konkret qərar açıqlanmayıb. Natiq Cəfərli qeyd edir ki, bəzi hallarda pensiyaçılar fərdi qaydada da artım əldə edə bilirlər. Məsələn, şəxsin əlavə iş stajı təsdiqlənərsə, əmək haqqı ilə bağlı yeni sənədlər təqdim olunarsa və ya pensiya hesablanmasında əvvəlki dövrdə nəzərə alınmayan məqamlar aşkarlanarsa, vətəndaş yenidən hesablanma üçün müraciət edə bilər. Bu halda pensiyanın məbləği arta bilər. Digər mühüm məsələ isə sosial müayinətlər və əlavələrlə bağlıdır. Bəzən dövlət müəyyən kateqoriyalara aid şəxslər üçün xüsusi sosial paketlər təqdim edir. Şəhid ailələri, müharibə veteranları, əlilliyi olan şəxslər və digər sosial qruplar üçün əlavə ödənişlər tətbiq oluna bilər. Bu səbəbdən də pensiyaçılar yalnız ümumi indeksasiya xəbərlərini deyil, sosial paketlərlə bağlı qərarları da diqqətlə izləməlidirlər. İqtisadçılar hesab edirlər ki, gələcək artımlar əsasən ölkənin iqtisadi vəziyyətindən, neft gəlirlərindən və dövlət büdcəsinin imkanlarından asılı olacaq. Əgər iqtisadi artım davam edərsə və büdcə gəlirləri yüksələrsə, sosial xərclərin artırılması ehtimalı daha da güclənə bilər. Bununla yanaşı, ekspertlər vətəndaşlara rəsmi məlumatlara inanmağı tövsiyə edirlər. Sosial şəbəkələrdə yayılan təsdiqlənməmiş xəbərlər insanlarda yanlış gözləntilər yarada bilər. Pensiyalarla bağlı qərarlar yalnız rəsmi dövlət qurumları tərəfindən açıqlanır və hüquqi qüvvəyə malik olur. Beləliklə, hazırda Azərbaycanda pensiyaların ikinci dəfə artırılması ilə bağlı rəsmi qərar yoxdur. Amma iqtisadi vəziyyət və dövlət siyasəti dəyişərsə, gələcək aylarda yeni sosial paketlərin qəbul olunması mümkündür. Vətəndaşların isə həm rəsmi açıqlamaları izləməsi, həm də fərdi hesablanma imkanlarını araşdırması vacib hesab olunur. Videonu bəyəndinizsə, kanala abunə olmağı və fikirlərinizi şərhlərdə yazmağı unutmayın. Sizcə ilin sonuna qədər pensiyalarda yenidən artım olacaq?